Hakimiyyət nəyisi etməlidir? Bu hakimiyyət bir şeylər etməkdən qorxur. Məsələn, gördünüz, iqtisadi azadlıqların səviyyəsinə görə bizim ölkə sonuncu yeri tutdu. Hətta Ermənistandan dəfələrlə geridə qalmağı müəyyən olundu. 25 ildən artıqdır ölkənin torpaqları işğal altındadır və tez-tez bəyan olunur ki, biz 5 milyard falan ölkə ilə silah alırıq, nə bilim, bir 5 milyard digər bir ölkə ilə silah alınırıq. Azərbaycan ordusu regionun və yaxud hətta indi iddia olunur ki, dünyanın güclü, 50 güclü ordusundan biridir. Ordunun gücü müəyyən edən amil nədir? Ərazisi işğal olunan bir ölkə üçün ordunun gücü işğal altında olan ərazilərin azad olunması ilə müəyyən edilir.